Ağdamda Rusiya-Türkiyə birgə monitoring mərkəzində yer alacaq heyət artıq Azərbaycandadır. Mərkəzdə hər iki ölkədən 60 hərbçi təmsil olunur. Onlar pilotsuz uçuş aparatı vasitəsilə atəşkəsə və sülhməramlı qüvvələrin işinə nəzarət edəcəklər. Monitoring mərkəzinin məhz Ağdamda yerləşməsinin səbəbini ekspertlər düşmənin ən güclü müdafiə xəttinin orada fəaliyyət göstərməsi ilə izah edirlər. Bundan başqa şəhərin magistrallar qovşağında yerləşməsi də coğrafi əhəmiyyət daşıyır. Gələcəkdə həm logistik imkanların da bərpa olunması, cənab prezidentdə qeyd etdiyi kimi artıq Horadiz, Zəngilan, Qubadlı, Laçın və Kəlbəcər yolunun bərpa olunması və bu yolun bir şəkildə Ağdamla bağlanması bu bölgədəki eyni şəkildə logistik imkanlar yönündən də Ağdam bir qovşaq nöqtəsidir. Həm bu şimala, həm cənuba, həm də qərbə və şərqə açılma nöqtəsində bu nöqtəyi nəzərdən Ağdam həm logistik mərkəzi olması, həm də az əvvəl qeyd etdiyim kimi Ağdamdakı bu mərkəzin qurulması ilə insan sıxlığının daha çox olduğu bölgələrin daha rahat bir şəkildə müşahidə olunmasına şərait yaratmaqdadır. Rusiya və Türkiyə Monitoring Mərkəzinin birgə fəaliyyəti regionda təhlükəsizliyin təmin edilməsində mühüm rol oynayacaq. Belə ki, Azərbaycanın işğaldan azad etdiyi torpaqlarda monitoring qrupu hər hansı bir təhdidin qarşısını alacaq. Prosesləri şəffaf şəkildə idarə etmək baxımından da Ağdam Qarabağ üçün strateji əhəmiyyətə malikdir. Ağdam keçmiş Dağlı Qarabağ ərazisini demək olar ki, tən ortasında yerləşir, ərazini iki yerə bölür və bu daha çox müşahidə aparılması üçün əlverişli şərait yaratmış olur. Belə ki, söylemək olar ki, Ağdamdan Xankəndiyə hardasa 25 kilometr, Ağdərə tərəflərə 18-20 kilometr, Xocəbəndə isə təxminən 30 kilometr məsafə var. Və bu bir daha onu deməyə əsas verir ki, həmin bölgədən Ağdamın seçilməsi müşahidə məntəqəsi üçün təsadüf sayılmamalıdır. Birgə monitoring mərkəzinin fəaliyyəti Azərbaycan üçün, bizim üçün daha çox dividentlər gətirəcək və bu birgə fəaliyyət ümumiyyətlə həmin ərazidə gələcəkdə baş qaldıra biləcək separat hansısa bir hadisələrin və digər məsələlərin vaxtında və preventiv olaraq qarşısının alınması üçün çox əlverişli şəraiti yaradacaqdır. Mərkəzin yaradılması haqqında qərar Rusiya, Azərbaycan və Ermənistan arasında 10 noyabr tarixli üç tərəfli sazişlə razılaşdırılıb. Məqsəd erməni silahlı qüvvələrinin Qarabağdan və ətraf ərazilərdən çıxarılmasına dair üç tərəfli sazişin müddəalarının yerinə yetirilməsini təmin etməkdir.